Hoş gördük hər birinizi, əziz tamaşaçılar. Həftənin 5-ci günü, final günüdür. Çox həyəcanlı gündür iştirakçılar üçün, iştirakçıları izləyən tamaşaçılar üçün, eləcə də mənim üçün. İnandırım sizi ki, mən belə qalibi yalnız bugün öyrənirəm. Bugün məlum olacaq ki, kim masa arxasında ədalətli davranıb, kim ədalətsiz davranıb, kim kimin haqqına girib, kim masada bir cür səs vermədə başqa cür olub və hələ diqqətiniz bizdə olsun ki, verilişin axırına doğru sizə şok açıqlamalar və şok görüntülər təqdim edəcəm. Ona görə də bizdən ayrılmayın. Bir gün sizdə, bir gün bizdənin final həyəcanını birlikdə yaşayaq. Xoş gəlmişsiniz, salamlayıram hər birinizi. Necəsiz? Çox sağ olun. Yaxşı olasınız. Yəqin ki, həftə ərzində olan yorğunluğunuz, gərginliyiniz gedib. Bugün həftə ərzində baş verənləri müzakirə edəcəyik. Bir-bir hamının evinə təzədən qayıdacaq, kimin evində nələr baş verib, kimlər nədən narazı qalıb, kimlər nədən məmnun gedib. Amma ilk olaraq tamaşaçılarımız bir həftənin qısa xatırlatmasına baxsın. 10 ballıq masadır mı? Səhvə. Masada bəli, səhvlər çoxdur. Orada məsələn qalpasa, peynir var. Onlar daha səliqəli görsənə bilər. Sizin bakalısının altında bir ləkə var. Kalbasanın şəxsən mən doğranış tərzini heç bəyənmədim. Süfrən düzülüşü heç düzgün deyil. Sapitkanın birini qoymayıbdır, yəni bir dənədir. Bir o çörək bərəkətli masanın baş hissəsində olur. Səyə qaldıqda masa sadə. Yəni mən dolmanı bəyənmədim. Elə siz iştirakçıların evində də siz heç nəyi bəyənmədiniz. Çörək qabı yoxdur, səhv eləmirəmsəm. Duzu, hə, duzu kəmdir. Amma yumurta bərkiyib, dediyim kimi də, yəni qalıbdır ya. Bugün Pəri xanıma yaxşılara görə yox, əlalara görə qiymət verəcəm. Birinci günə Pəri xanım əlanın iddiasındaydı. Pəri xanım dünən bunda məni yargıladı. Masaya qaldıqda yorucu görünür. İlk olaraq Vüsalə xanımın evində olduq, qonaq. Ləman, səndən başlamaq istəyirəm. Niyə? Çünki Vüsalə xanımın evində hər şeyi bəyəndin. Bəli. Heç bir qüsur tapmağa cəhd belə eləmədin. Düzdür. Niyə? Xəyalə xan, bu, yəni, bəyənilmək bəyənmişəm də. Çox orada ruhum gözəlləşdi. Mən ümumiyyətlə bir yerdə çox oturmağı sevən insan deyiləm, sıxılıram. Mən ora getdim, şəxsən orada gözəl abuhava gördüm. Nə bilim, ruhum gözəlləşdi. Hətta oradan heç gitmək istəmirdim o evdən. Belə çox bəyəndim. Ona görə də... Ona pərvərliyim, bəyəndim. Yəni, başqa bir söz deyə bilmərəm ki, bəyənmədim. Onu deyə bilmərəm. Çünki orada mənim ruhumun gözəliyi daha da gözəlləşdi. Və qərara gəldin ki, heç nəyib istəmədən hər şeyi ucudan tutma tərifləyəsən. Bəli. Rəşad amma hər şeyi bəyənmirdi. Boşluq var, o deyil, əla deyil. Tam tərsinə. Hər şeydə bir şey tapmağa çalışırdı. Belə deyim də, masada boşluq var idi. Yəni, o qədər də zənginlik yox idi. Yəni, mən masanı sadə görmüşdüm. Amma qonaq pərvərliyin, səmimiyyətinin, deyir bir insanı gözəlləşdirən onun səmimiyyətidir. Vüsalə xanım da səmimiyyəti ilə gözəlləşdirdi və bəyəndim. Bəyəndiyimə də bəyəndiyim halı verdim. Xalları necə verdiyiniz, birazdan xalları açılanda məlum olacaq. Yəni, Vüsalə xanımın evində pisləyənsə heç nə tapmadın? Yox, dedim axı, mən orada... Xırda, kiçik detallar. Kiçik detallar idi ki, hansı ki onları söylədim və verəcəyim halda da onları nəzərə aldım, xallarımı verdim. Pəril, Vüsalənin evində, tək Vüsalənin evində yox, ilk gündən bütün iştirakçıların evində hər şeyə çox ciddi yanaşan, hər şeydə səhv tapmağa çalışan deməzdim. Hər şeydə doğru olan budur göstərməyə çalışan bir iştirakçı kimi yadda qaldın. Pəri həyatda da belədir, yoxsa... Əbula hamımızı salamlayıram. Yoxsa bu yarışmadır deyə nəsə tapmalısan ki, xallardan kəsəsən? Yox, yəni Pəri elə olduğu kimidir. Mən necə varam, elə deyə varam. Vüsalə, səncə sənin evində iştirakçılar sənə ədalətli xallar demirəm, çünki xalları hələ bilmirik. Masanın ətrafında ədalətli qərarlar bildirirdilər, ədalətli iradlar tuturdular, tutulan iradlar. Xəyalə xanım, belə deyim də, mən
Ola bilər nəyisə, məndə çatışmamazlıq ola bilər. Yəni ki, hamısında olduğu kimi. Onların indi öz fikridir, mən nə deyə bilərəm ki? Təbii ki, öz fikirləridir, amma ürəyində qalan bir şey olmadı. Yox, ürəyimdə qalan bir şey olmadı. Yəni ki, ürək içlərindən gələn söylüyüblər də mənə, belə deyim. Haqqına söylüyüblər. Bəli, bəli. Elə düşünürsən. Bəli. Yəni, heç kimin sözü xətrivə dəymədi. Yox, qətiyyə dəymədi. Belə mövqe tutub yarışan bir iştirakçımız Hüsairə xanım. İkinci gün biz Rəşadın evində qonaq olduq. Mən bunu bəyənmədim. Yaxşı deyiləsin. Yəni, mən məcburiyyən onu dağıtdım. Əzab çəkdin, sən onun dağına baxınca. Valla, ac qalmamaq üçün biraz yedim. Yəni, buğlama deyil, tərəvəzli qoğurma sadəcə. Bunu qoyanda baxmaq lazımdır. Yaman. Sən Rəşadın evində hər şeyi yenə də bəyəndin. Əslində, ilk gündən sən belə demişdin ki, mən bu yarışmada belə davranacağım, mövqeyim budur, hamıya yüksək-yüksək ballar verəcəm, hamıyla xoş güləriz davranacağım, heç kimin xətrinə dəyməyəcəm. İlk gündən belə danışmışdım. Bəli, elə demişdim, amma... Düzdə, axırlara doğru biraz mövqe dəyişsə də. Bəli, elə nüanslar var ki, gərək qəlbə toxunulmaya. İnsan nə qədər sadə olar, bir o qədər də sevilər. Mən sadə insanları çox sevirəm, davranışlarını gözəl aparan insanları sevirəm. Biz bura kimisi aqressiyasına ya gözəl insanlığına görə qiymət verməyə gəlməmişik. Əl qabiliyyətinə, yeməklərinə, masa yüzünə. Mən yenə üzümünə. Də haqlı, hər şey haqlı. Rəşadın oldu. Evində hər şey çox mükəmməl idi, sən hər şeyi bəyəndin. Sadəli o birinci bəydi, ona görə mən onu bəyənirəm. Çünki bəylərin üstünə getmək olmaz, bu bel olsun, bu el olsun. Onlar hələ çox öyrənməlidirlər. Amma Rəşadın evində sanki iştirakçılarda elə bir fikir formalaşdı ki, Rəşadla qruplaşmışsan. Çünki yox. Hətta Rəşada deyilən iradlara sən qatılıb müdafiə edirdin. Bəli, orada elə sözlər deyirdilər. Mən özüm kimi insana, mən heç kim qruplaşdırmaya dəvət eləyə bilməz. Yəni, mən uşaq deyiləm ki, qruplaşmaya dəvət alanda elə bir şey olmayıb, inanın ki. Yəni, mən özüm kimi özümə. Mən nə xoşuma gəlirsə, ona rəy bildirən insanam. Belə insanam. Başqa heç bir şey məni yolumdan çıxara bilməz. Və hətta elə anlar olurdu ki, məsələn, Rəşad masanı toplayırdı ki, ikinci yeməyə gətirsin. Ləman Rəşaddan qabaq qalxıb masanı yığışdırmaqda, bəzəməkdə kömək eləyirdi. Bəy olduğu üçün. Çünki mənim də ailəmdə elə bəylər var ki, tək yaşayırlar. Bəzən gedəndə qonaq olanda görürəm ki, çox əziyyət çəkirlər. O, mənim bəlkə o mərhəmətimdən irələ gəldi. Yəni, mən mərhəmətliyim. Yəni, qruplaşma yoxdur, deyirsən. Bəli, xeyir ola bilməz. Mən uşaq deyiləm, Xəyələ xanım, qruplaşmaya gedəm. Yəni, qruplaşma uşaqla, böyüklə olmur. Yox, yəni, niyə? O uşaq ağlı olur ki, kimsə sizə nəsə deyir. Yox, böyük-böyük yarışmalar olur ki, yəni, yaşlı, başlı adamlar belə qruplaşırlar. Qruplaşma heç də uşaqlıq, böyüklük, ağılsızlıq və ya ağıllılıq əlaməti deyil. Qruplaşma da bildiyimiz qruplaşmadır. Məsələ, Rəşadın evində sənə də elə gəldi ki, Ləmanla Rəşad nəsə bir qrup formadadılar. Biraz kişilər belə deyək də. Hamısını demək olmaz, yəni bəziləri nəyisə bacarmır, yəni ki, haradasa kömək lazımdır. Amma mən əvvəldən demişəm ki, bu bir yarışmadır, burada kişi-qadın ayrı seçkiliyi ola bilməz. Əgər özündə cəsarət tapıb qatılmışsansın. Yaxın bilib, yəqin ki, kömək eləyibdir, yəni pis. Səmimiyyətliyindən. Bəli. Və sən necə bəyənmişdin Rəşadın hazırladıqlarını, süfrəsini? Sənin masava boşluqdur, o yoxdur, bu yoxdur, çatışmayan şeylər çoxdur deyən Rəşadın öz masası. Bəyənmişdin? Haradasa Rəşad bəydə də çatışmazlıq var idi, onları mən bəyənməmişdim haradasa. Amma yenə deyirəm, yəni kişi olduğuna, oğlan olduğuna... Amma sənin masava irad tutursa ki, bu yoxdur, bu yoxdur, bu yoxdur, sonra öz masasında onları üzə çıxarda bilmirsə. Amma mən dedim ona nə qoymuyubsə, yəni dedim ona, bildi özü. Bildi. Bəli. Pəri Rəşadın evindən artıq bu qərara gəldi ki, burada nəsə işlər qruplaşmaya doğru gedir. Oradan hələ şübhələr yaranmağa başladı, qığılcımlar. Niyə? Niyəsin deyəndə ki, hər bir şey yəni göz önündə idi. Ən azından yəni olur ki, kamera arxası da olur ki, görmədiyimiz, yəni bilmədiyimiz, yəni istəyir yanaşmalar, yaxınlaşmalar və yaxud da gedən gedişat münasibət. Yəni biz ən azından burada bir dəqiqə hamı iştirakçıdır, hamı yəni hamı eyni dərəcədədir.
Heç kim heç kimdən nə dərin o cür ünsiyyətə münasibətə girmir, nə də ki, necə deyim, yəni ən azından tanıyırıq da, hamı salam, salam, gedəndə də sağolaşırıq, ən azından bir masada süfrə arxasına əyləşirik. Yəni təbii ki, bəllidir ki, Rəşad bəy, mən bəs Ləman xanımın evində bir söz vurğulardım Rəşad bəyə ki, Rəşad bəy, məncə siz Ləman xanıma görə siz Pəri xanımı göz önünə almarsınız. Mən bu sözü elə belə deməmişdim. Amma aldı. Aldı və sonuçlarına da qatlanacaq. Əsas orada aqressiya sənin göbələk salatını yeməməyin, ağzını belə tutmadın. Belə deyim də, Xəyalə xanım, o günü xatırlayız. Rəşada xoş olmadı və hətta verilişimizin adını sənə təhdid kimi ünvanladı ki, hı-hı, bir gün sizdə, bir gün bizdə. Bəli, mən də dəcədim, mən şantaj edirsiniz. Nəysə. Sadəcə bir şey deyim ki, özünüz də o gün yadınızdadırsa, o salatın dadına birinci Ləman xanım baxdı. Ləman xanımın mimikalarından sonra biz getdik. Bəli, ağzımı yəni, turşuydu. Siz həmən anda indi halsız idiniz, xəstə olduğunuz üçün yəni, yiyə bilmədiniz, nəsə ola bilər. Amma siz gördünüz ki, orada belə mən şərə uğradım ki, Pəri xanım qaytardı, mən salfetkamı belə açdım ki, mən onu məcbur qalıb uddum. Amma məsələ nədir? İlk doğrudan da Ləman xanım dadına baxdı, üz-gözün turşutdu. Mənim hətta çəngəlim əlimdə idi. Ləmanın üzünə baxa-baxa yedim ki, bu mimikada, bəli, bu nə dad gələcək görəsən, həqiqətən də bərbad idi. Amma üz-gözün turşuda yiyə bilməyən Ləman... Yəni, fikrimi bildirdim mən o salata, Xəyalə xanım. Bəyənməməzlik eləmədin çox da salata. Mən dediyim kimi, mən yenə deyirəm, onun öncə bəy olmağına görə, mən beləyəm də. Bəy sizi elə ortaya nə gətirdi, qoydu yeməliyi ki, bəydi? Mən kimsə bəyəşə bilməz. Bəy olduğu üçün ən çox mən ona mərhəmətli davranmışam, bu qədər. Başqa nə qruplaşma yoxdur, nə də bir şey yoxdur. Mənim üstümə xahiş edirəm, o qədər gəlməsin iştirakçılar. Rəşad, sənin evində, ürəyində qalan nəsə oldu? Öz evində deyə, ev yəssən deyə sustuğun? Sustuğum olmadı. Çünki masada mən söylədim, yəni nə vardı, nə yoxdu söylədim. Və təbii ki, subyektiv fikri və ağız dadınızdır. Mən hər birinizə də hörmətlə yanaşıram ki, salatımı bəyənmədiniz. Yəni, onlar da hər bir şey normal qəbul elədim. Sadəcə, orada bir iki bəhanələr var idi. Salat boğulub, dadına baxılmadan salat boğulub, salat rəngin dəyişib. Yəni, mayonez qatılan bir salatdır, o necə boğula bilər, nəfəssiz qala bilər, mən onu çatmadı. O yerlər var ki, hansı başa düşmədim. Yəni, bugünkü günə qədər də başa düşmürəm onu. Və demirəm... Pəri, başa düşmür. Salatın boğulub nə deməkdir? Mən orada da fikrimi bildirdim Xəyalə xanım. Dedim ki, göbələk içərisi qarası mayonezlə vurulduqda rəngin döndərib, çox tünç sarı rəngini halını almışdı. Görüntüsü də yəni həqiqətən bərbad idi demiyorlar. Aynen, Ləman buyur. Xəyalə xanım, yaxşı, mən orada o ağzımı turşutdum da, hər kəs də mənim sifətimi gördü. O zaman dadmayardılar. O vəziyyətə də qalmıyor. Yox, dadmalıyıq. Dadmalısan ki, fikir bildirəsən. Bir balaca dadardılar da, bir balaca dadardılar da, ağzını bu vilkayla bu götürüb o qədər qoydu ki, o hətta qaytarmaq dərəcəsinə gəldi. Biz bilmədik onu qaytardım, mən də görmədim. Sadəcə bu salfetkanı ağzına gətirəndə mən başa düşdüm ki, orada o qaytarma olacaq. Üçüncü gün Ləmanın evində qonaq olduq. Çörək qabı yoxdur, səhv eləmirəmsəm. Duzu, duzu kəmdir. Hı-hı. Amma yumurta bərkiyib, dediyim kimi də, yəni qalıb deyə. Elə ki, biraz ətübdür, parçuşka. Bəli, Rəşad, mən və o zaman... Və buzdan da bax, belə göstərəm ki, bax, bu yemək həqiqətən gözəldir. İstəyirəm bir də salat, sizin salatınız kimi bir şey hazırlayayım ki, siz də onu məni kimi zülümlə odasınız. Həqiqətən deyirəm ki, bir gün bizdə, bir gün sizdə. Bəli. Ləman da bacardığı qədər, əlindən gəldiyi qədər qonaqpərvər olmağa çalışdı. Amma yeməklərinə iradlar tutuldu, amma yəni belə pis təkdə, dərəcədə yox. Xırda qüsurlar tutuldu, dolma və kartof qızartması. Baxmayaraq ki, kartof qızartması adi bir yeməkdir, amma hamının sevdiyi, bəyəndiyi, yediyi yeməkdir. Onu belə yandırmışdı, üzə çıxarda bilmədi, dedi Pəri. Yanmamışdı orada. Pəri, danışsın. Ləman xanım girdə olanda orada da fikrimi bildirdim. Heç qarşılamaya, valla masaya o qədər mən
iradlar tutmadım. Yəni gedişat zamanında görəcəksiniz özünüzdə ki, özü də xəbər olacaq, görəcək ki, yəni nəzərə aldım ki, bu insan tələsib ya başı qarışıbdır. Ləman xanım gildə məncə Ləman xanım makyajını ayırdığı vaxtı masasını ayırsaydı daha gözəl olardı, daha yaxşı olardı. Yəni özünüz də gördünüz ki, dünən heç mən nə əynimi dəyişmədim, nə makyaj etmədim, heç bir şey də etmədim. Bütün vaxtımı da sərf elədim qonaqlarımın gələcəyi masaya. Bəyənməyiblər, mən heç bir şey deyəmərəm. Amma Ləman xanımda mən durduq yerə irad tutmamışam. Sadəcə demişəm, badımcan da qızarılmalıdır. Mən belə sevirəm, yəni belə mən görmüşəm. Nə olub? Buyur Ləman. Pəri xanım, xoşa gəlməyən çox hərəkətlər elədiniz mənim evimdə. Mən də ona görə sizə gəlib sizin evinizdə mən o nələrsə demişəmsə, bəyənməmişə, ona görə olmuyub. Sadəcə bir şey elədiniz mənim masamda. Mənim duz istiyotumu gördünüz, dırnaqlarınızı hətta ekrana belə elədiniz. Amma eynisini mən sizin stolunuzda, masanızda gördüm. Hər zaman insan dediyini eləməməli. Ləman xanım, mən akartları açıq oynayıram və sizə də dedim ki, bilərək qoymuşam. Çünki mən sizə orada dedim ki, mənim özü dırnaqlarınızı sizə rekomendəm, siz zərlərindən barışmışsınız. Unutmamışsa, dedim, mənim sadəcə dırnağım var deyə demişəm. Mən istiyotu götürəndə, yəni dırnağın istər-istəməz içinə istiyot daxil olur. Dedim, istər-istəməz mən qaşığı ağzıma aparanda mənə allergiya verəcək. Çünki mən allergitik insanım. Rəşad, Ləman sənin evində hər şeyi bəyəndi deyəmi, sən də Ləmanın evində hər şeyi bəyəndi? Yox, elə düşünmürəm. Çünki mən orada bəyənmədiyim... Sənin orada bir görüntün də var, yəni onu yəqin təqdim edəcəklər. Yeyib kameraya beləmək ki, ən dadlı dolma. Mən Ləman xanımın masasını bəyənməmişdim. Çox sadənin sadəsi. Yəni, çox bəyənməmişdim. Bəyənməmişdim. Amma orada elə davranmadım. Yox, masanı mən orada danışdım da, yəni masanı bəyənməmişdim. Dolması şit idi, çox şit idi və o dolmaya... Amma bəhrə yedim. Bəli, mən o dolmaya duzu tökdüm. Hətta Pəri xanım da dedi ki, sonradan duzu əlavə etməklə eydin dadı ala bilməyəcəksən. Həqiqətən də mən o dadı aldım və ağız dadıma uyğun oldu. Və çox yağlı idi, dolma çox yağlı idi. Və o avantaj ondaydı ki, masaya dolma bulut formasında gəldi. Çünki mən o yağı hiss etmədim, götürdüm. Əgər o amma mənə... Ləmanın dolmasında yağdan çox su var idi. Mən onu görmədim, bulutdaydı. Ona görə mən istədiyimi çəkdim, qarşımda yedim onu. Və ona görə bəyəndim yarpaq dolmasını. Kartof qızartmasına gələndə, yəni o qeyri-adi bir yemək deyil. Hətta arada kadr arxası sən mənə belə bir söz dedin ki, durum ona kömək eləyim də, axı o mənim evimdə mənə kömək eləyirdi. Bəli, elədim. Mən də dedim ki, özün bilərsən, yəni öz seçimini istəsən eləyə bilərsən, istəsən yox və sən də ona durub evində kömək elədin. Bəli, elədim, böyük bir deyil mənə kömək elədim. Kartof qızartması, normal bildiyimiz kartof qızartması, hətta orada Pəri xanımdan bir sözümüz oldu ki, bu toyuğu məhkəməyə verməlidir, bu yumurta bərk oldu, yumuşaq oldu. Mən o kartof qızartmasını da böyük iştahla yedim, yəni ac yedmədim. Bəyənmədiyim özünə dedim, incimə, xətrinə də dəyməsin, yəni burada bəyənmədim. Düzgün müdafiədir, Rəşad. Əgər bir şey pişirmişəmsə, bərk çıxıbsa, mən əti pişirmişəm, yaxşı qaynatmamışam, bərk çıxıb, əti məhkəməyə verməliyəm, yoxsa mən pis pişirmişəm? Xeyr, orada hər kəsə bilir ki, orada yumurta bir bəhanə idi. Mən onu elə düşünürəm, elə qəbul edirəm. Ruletini bəyənmədim xanımın, Ləman xanımın ruletini bəyənmədim, bir balaca yedim. Çünki mən skşonlu, malakoyla o daha möhkəm, bərk çıxdığına görə xoşum gəlmədi, yeyə bilmədim. Bir balaca yedim, dadına baxdım. Müsaləm, sən necə Ləmanın evində bəyəndin? Sən də deyəsən kartofun ötdüyünü yandırmaq. Çox şeyləri bəyənmədim. Bəyənmədin. Bəs niyə sənə qarşı elə agresiv yanaşmadılar sənin bəyənməməklərinə? Yəni ki, kartofu biraz ötmüşdü, özünə də dedim, özü də bildi. Yəni, dolmasına da demişəm. Necə lazım dolandı demişəm də yəni. Bəyənməmişdin amma. Biz birazdan xallarda, xallar səslənəndə müzakirə eləyəcəyik və müqayisə eləyəcəyik. Bəyənmədiyin yeməklərlə, bəyəndiyin yeməklər arasında xalların fərqini. Bəyənməyib necə vermişsən, bəyənib necə vermişsən. Bu müqayisələr olunanda bilinəcək ki, yəni haqlı
xallar verilib, yoxsa haqsız. Ləman, bəs sənin ürəyində nəsə qalıb öz evində demək istədiyin, amma hələ də ürəyində qalıb. Buyur de. Bəli, ürəyimdə qalan sözlərim odur ki, yenə deyirəm, gəlirəm Pəri xanıma. Yəni, bir də reklama gərək yoxdur. Bizim özümüzün də sənət insanıyam, köməkçilərim var, geyimdə, makyajda, saçda. O demək deyil ki, mən onu efirdən deyəm ki, belədir. Mən sadəliyi çox sevən insanam. Mən bəzən elə şeylər olur ki, hər kəs məni ən zəif, ən fakir bir insan kimi görür. Amma başqayam. Amma mən Mən başqayam. Adamları tanımaq qabiliyyətim biraz güclüdür. Mən o sözə şəxsən çox pis oldum. Pəri xanım hələ sevinsin ki, ətrafında sənətçi insanlar var. Yəni, o xalq artisti deyil ki, dönüb bizə deyir ki, mənim nömrəm heç birinizdə yoxdur. Yeri gəlində məndə xalq artistlərin də nömrəsi var. Aydındır. Amma yəni, mən onu da vurğulayım ki, yəni, azdan, çoxdan bir həyat təcrübəmiz var. Hər gülümsəyən də xoş məramlı deyək, xoş niyyətli olmur və yaxud da hər ciddi dayanıb baxan da pis niyyətli olmur. Yəni, görünüş çox vaxt. Həmişə yox, çox vaxt bəli, aldadıcı olur. Siz özünüz də dediniz ki, mən hər şeyə gülər üzlə baxaram, hər şeyə. Hər kəs də bunu deyir ki, çox gülərisiniz. Bəli, gülər. Amma mənim qəlbimə toxunan şeylərdə elə gülə-gülə də yola verirəm insanları. Və gəlirik son gün Pərinin gününə. Baxın, baxın. Çox hətta xırda tüklər də var, baxın. Bilmirəm, nəsə bənziyən, dolqa dadı yerə bilmirəm mən. Qatlığı var. Dolğa pişirməyinə sözünüz bilirsiniz, yəni qatqıları zadı nəyindən ibarət olur. Kebab eləmişəm. Hə, kebab olub, yanıqdır. Yiyə bilmədim. Niyə? Çünki çox uzundur, bundan artıq. Dördüncü gün Pərinin evində qonaq olduq və Pəri qonaqlarını qarşılayanda başmaqları uzatdı. Ləman xanıma, Ləman xanım nə dedi? Ümumiyyətlə, mən bir söz deyim ki, hara gedirəm, özümdə papuşlarım var, onu götürürəm, gedirəm. Bəli xanım, siz mənim evimə qonaq gələndə sizə... Mənə də başmaqları uzatdı. Hətta bu sualı xanım, mən də gətirmişdim, mən deyil, hara gedirəm, apardım. Özü təzə, yövün, gördünüz ki, geyilməmiş paketdə, bağlı. Xanımı uzatdım, xanım dedi ki, yox, mən istəmirəm, mənim öz gətirdiyim damaşniklərim var. Mənim öz damaşniklərim var, mən öz tabiş həmsinində Vüsalə xanım, yəni eyni sözləri təkrarladılar. Bəli. Mən keçin səfərdə aparmışam, hamısını evinə aparmışam. Amma mənə biri də evində tabişka verməyib. Heç işlənmiş də olsa. Və Pərinin masasında Ləmandan dolma, Vüsalədən dolma, Rəşaddan keks hazırlanmışdı. İştirakçılar heç biri, heç nəyi bəyənmədi. Maksimum iradlar tutuldu, yəni ki, yeyilməz dərəcədə təqdim elədiniz yeməkləri. Yəni, mən indi buradan bəlkə neytral görünməyə bilərəm, tamaşaçılar deyər ki, aparıcı bir tərəfli mövqeyi göstərir. Amma mən nəyə görə deyirəm, mən orada yeməkləri dadım, yeməklər yeyilməz dərəcədə deyildi, hətta yuxa, çox dadlıydı. Amma o dadlı yeməkləri heç bir iştirakçı bəyənmədi. Niyə, Ləman? Xəyalə xanım qərəzliyə qalanda Pəri xanım başqa yemək bilmirdi bişirməyə. İlla ki, gəldi, dolma bişirdi, illa ki, gəldi. İnsan gərək özü hörməti qazana, insan gərək özü insanın qəlbini ala bilə. Mən də şəxsən o hərəkətinə görə ki, mən ona qarşı bir dənə də agresiv oldum. Heç bəyənmədim o xanımı o hərəkətlərinə görə. Xanım xanıma qarşı bu hərəkətləri eləməməlidir. Tamaşaçılar yəqin hiss edir, Ləmanda bir primadonna hərəkətləri var. Mən deyirəm, məni xalqım izləyəcək, inşallah bunu da bilirəm. Elin gözü tərəzidir. Vüsalə, o qədər yeyilməz idi yeməklər? Mən demədim, o qədər yeyilməzdi. Normal dedim mən. Demədim, o qədər də yeyilməzdi. Fərq qoydun digər günlərdəki yeməklərlə? Bəli, əlbəttə ki. Səs verəndə belə? Bəli. Ləmanın bişirdiyi dolma dadlı idi, yoxsa Pərinin? Biz Xəyli xanım, fərq var idi. Necə, yəni, Pəri xanım da, belə deyim, dağılmış vəziyyətdə idi. Mən, yəni ki, inciməsin, dedim mən sözümü də o günlərdə. Dağılmışdı, həm də ki, hətta yanmışdı. Mən yanığı sizə də göstərdim, yəni ki, bilirsiniz. Dadı normaldir, mən yenə də deyirəm, yəni ki, sözümün arxasında da durmuşam. Hansı dadlı idi?
Mən nəyə görə bunu səndən Bəli. Soruşuram? Çünki verdiyin xallarda mən bunu bir daha müqayisə eləyəcəm. Görünüşünə görə qiymət verdin, məhz Pərigildə, digər bütün evlərdə dadına görə qiymət verdin. Amma Hı. Pərigildə görünüşünə qiymət verdin. Hı. Amma hansı dolma daha dadlı idi? Mənim üçün ikisi də dadsız idi. Rəşad, hansı dolma daha dadlı idi? Mən bir daha deyirəm. Mən dolma sevən və badımcan sevən bir iştirakçı kimi. Hətta orada sizə də yəni, dedim ki, badımcanı da çox dadlı idi və bəyəndiyimi söylədim orada. Amma mən ora bəyəndiyim üçün yox. Lap çox bəyəndiyim üçün xal verəcəkdim mən xanıma, Pəri xanıma. Özünə də demişdim ki, mən hər kəsə, hər kəs bilirdi ki, mən ora sırf əla görməyə gəlmişdim. Çünki niyə görə iddiaları... Niyə görə 3 evdə siz görünüşə yox, dada önəm verdiniz, Pərigildə fikirlər dəyişdi? Xeyr, sadəcə həmin o dolma bulud formasında gəlsəydi, bir daha onu söyləyirəm. Çünki mənim masam qabımda, nimçəmdə çox yağlı var idi. Mən o yağ vurur məni, onu yeyə bilmirəm, özüm də təzyiqli insanım. O, mən özüm çəkib onu yesəydim, o bir başqa bir aləm olacaqdı mənim üçün. Bəli. Mən onu vurğuladım orada. Dad olaraq da söyləyirəm ki, mən qarşımda yağ olmadığına görə, yağı görmədiyimə görə Ləman xanımın dolmasını dedim ki, yaxşıdır. Amma eynən bu mənim bulud formasında olsaydı, çəkib özüm görmədən onu çəkib yesəydim, təbii ki, söyləyərdim. Çünki badımcanı yedim badımcanından. Dedim ki, yəni badımcanı yaxşıdır. Mən bir də bir şey vurğulayım. Tamaşaçılar indi mənim bir tərəfli mövqe tutduğumu düşünəcək. Elə xeyr, düşünürük. Xeyr, elə düşünə Bəli. Bilərsiniz. Mən bir tərəfli mövqe tutmuram. Sadəcə təklənənin tərəfində olmağa çalışıram. Xəyalə xanım, xala gəldikdə isə... Aha, xallar bir azdan açıqlanacaq və öz verdiyiniz xallarda hamısı görünəcək. Xala gəldikdə isə mənim Pəri xanımın evində o qədər ruhum gözəlləşdir ki, mən ona görə xalımı da çox az verdim ki, bəlkə xanım udar. Burada nə var ki? Və Rəşad, Pərinin evində sən də əla gözləyirəm dedin. Əvvəldən də vurguladın amma ki, yaxşı olsa tərifləməyəcəm. Məsələn, Pəri xanımın dolması, Ləman xanımın dolması, yəni bu hamısı eyni oldu mənim üçün. Başa düşdünüz, mən istəyirdim ki, Ləman xanımın dolmasından daha üstün olsun. Xanımın mənim şirniyyatımdan daha üstün olsun. Və Bəli. O zamanlar mən əla deyə bilərdim. Və göyərti götürdün, saç çıxdı göyərtidən. Və çox belə diksinirmiş kimi eynisini ki, hansı ki Pəri göbələyə eləmişdi. Sən də eyni reaksiyanı verib tükü qoydun qırağa. Həqiqətən tük çıxmışdı. Bax, onu mən söyləmək istəyirəm. Tük, operatorlarımızda çəkdi. Mən ümumiyyətlə göyərti yemək fikrində yox idim orada. Hə, birdən-birə mən də hiss elədim ki, sənin qətiyyən göyərti yemək fikri yox idi. Göyərti yemək fikri Amma olur. Birdən-birə mən göyərti yeyim sifarişli, Aha. göyərti yeyim istəyi gəldi Rəşada. Bəli. Və elə ilk şeydə də tük çıxdı. Mən dolmadan yemək istədim, dolmanı yeyə bilmədim, sadəcə badımcanın yağ oldu. Və Ləman xanım mənə söylədi ki, Göyərti yeyir. Bəli, düzdür, mən də dedim. Bəli. Yaşılı xeyir olduğu üçün dedim mənə ki, yaşılı ki, da yeyir. Sadəcə orada göyərtidə soğan var idi, turp var idi və mən də Gördüm, onu istəmədim. Gördüm, göz axtarır, təklif elədim. Mən də bir anlıq düşündüm ki, yəni ac qalmama, yəni ac qalma. Bunu yemirsənsə göyərtiyə ac qalma, mən də oradan göyərtini götürdüm, yedim. Mən hər kəsə buradan deyirəm iştirakçı, o normal haldır. Göydən tük çıxa bilər ya başqa bir yeməkdən. Mən xanımı gördüm gələndə, evinə qonaq gələndə Kalpak. Gördüm ki, onun saçı, hörüklər buradan, Bağlıydı saç şey. Ucudan tökülür. Amma İbdən bir şey yok. Deyim, xanım saçına, xanım saçına kalpak qoyub. Kalpak İndi bir dəqiqə dinlə. Xanım saçına kalpak qoyub, siz onun saçının ucundan tökülmə ehtimalını edirsiniz, halbuki heç Bunu biriniz kalpak... Bunu bütün dünya bilir. Amma siz heç o kalpakı heç yarıya qədər də qoymamışsınız ki, ucundan düşər ya başından düşər. Hə, mən çünki nə bilim, vallahi diqqət elədim də, hər sizin şeyimə diqqət elədim eləmədiyiniz bir şeyi, Ləman, sizin eləmədiyiniz bir şeyi xanım eləyib, elədiyinə belə irad durursunuz. Halbuki heç biriniz kalpak qoymamışsınız. Mən dedim ki, Pəri xanım, dedim ki, bax, göyərtini çox diqqətlə yumalıydınız. Çünki göy elə bir şeydir, onun içində hətta o böcək-möcək də olur da. Göy bizim canımızda Möcək, saç, tük, indi. Diqqətlə baxın, ekranlarımıza görüntülər gedəcək. Hansı ki, bu bizim kameramızdan çəkilməyib, bu Pərinin evindən həvəskar kamerana çəkilib, evində olan qohumu tanışı qıraqdan çəkiblər. Hansı ki, biz stop vermişik, digər yemək gələndə kameralar stop verir.
Ama həvəskarlar bizi masada çekiblər. Ve o görüntülere düşen kadrları izleyin. Buna Allah'a and olsun, buna xeyir. Götür, bu yalandır. Göstərəmiz. Yalandır. Eyləş, yalandır. Eyləş, eyləş. Elə bir şey ola bilmək. Ləman, mənə şər atırsız deyib, mən bu yarışmanı son gündə olsa belə tərk eləyirəm deyir. Amma, yəni, rejissorumuzdan xahiş eləyərdim bir daha ekrana gətirsin o göründüyünü ki, yəni təklif eləyə bilərəm mən yanımda əyləşən dostuma, tanışıma ki, göyərti ye. Amma göyərtini göstərib təklif eləyə bilərəm. Amma göyərtini belə ye, sonra belə çıxart, bu artıq təklif deyil. Yenə də rəy sizə buraxıram. Yəni, bizim əlimizdə əgər görüntü olmasaydı, biz bu yəni, iddianı irəli sürməzdik. Görüntülər var, saçın ötürməyi də, falanı da. Amma indi Rəşad, sən niyə bunu qəbul eləmirsən? Yəni, sən dönüb onun üzünə baxmadın sənə bunu göstərməyini ki, belə çıxart. Mən onu demək istəyirəm ki, izləyənlər biləcəyi, yəni sizlər də inanırsınız, inanın səmiyyətimə Pəri xanımla olsun. Yəni, mənim üçün o artıq önəmli deyil. Çünki mən öz vicdanımla deyəcəm, öz qərəzli deyil burada heç bir şey. Sadəcə mən söyləyirəm ki, dəfələrlə mənə deyildi ki, göyərti ye, göyərti ye. Səncə burada sənin bir qərəz, niyə bir adam bu qədər inadla deyir ki, göyərti ye, göyərti ye? Göyərti ye. Mən onu da efirdə söyləyirəm, burada sizlərə söyləyirəm ki, Pəri xanıma pis olsun deyə sən onun yeməyini yemədin, sən bugün göyərti ilə qidalandın. Mən onu düşünmüşəm. Mən o göyərtinin üzərində tük deyilən bir şey görməmişdim. Yəni onu bilə bilmərəm. Amma yəni yönləndirib də Pəriyə pis olsun deyə bunu elə. Xatırladım ki, görüntülər efirə gedə. Yox, üzr istəməyin məndən. Ehtiyac yoxdur. Yəni sizin mənə üzrünüzü nə artıq heç bir şeyinizi qəbul eləmirəm. Burada bugün gəlməyimin səbəbi, yəni üzr istəyirəm efirdə hər kəsdən. Xəylə xanım, başda sizdən üzr istəyirəm. Gecə də gördünüz ki, mən yəni çox pis idim həqiqətən. Uşaqlara da dedim. Mən heç gəlmək istəmirdim. Yəni Xəzər TV heyətinə, Xəylə xan başda olmağına, Xəzər TV-nin yəni hamınıza hörmət olaraq gəldim. Yəni özünüz də bilirsiniz, yəni bir dəqiqə də çox mənim. Yəni güclə oturmuşam da burada. Yəni heç kim sizə nə sizin TV-yə hörmətsiz deyil. Yəni, məsələn, halbuki siz bilirsiniz ki, biz bir dəqiqə mən bu dəqiqə haqlıyam. Çünki bu kamera görüntüsündən yəni xəbəriniz belə olmayıb. Yəni burada şərləmə ola bilməz, bir şey ola bilməz. Bir şeyi nəzərinizə çatdırım ki, siz o göyərtiyə saçı dolayan sizsiz. Sizə tük verilir və efirlərdə də Ləman xanım yaxşı bir dənə fikir bildirəndə dedim, elin gözü tərəzidir, hamı görəcək, götürəcək, sözü götürmə lazım. Hələ mən tökdüklərimi belə pis çıxmasın, üzr istəyirəm. Yığansızsa, yaxşı bir şeyimi döküb yığardınız da. Yenə də deyirəm ki, yəni, bir şəkil Rəşad bilmir, nə göyərtisi niyə bir insanın sizi yönləndirməyinə imkan verirsiniz? Siz razısınız əlbir olub Ləmanı qalib eləməyə razısınız? Yox, Xeylə xanım, mən yenə də deyirəm ki, mən heç kəsə əlbir olmamışam. Yox, sözüm ona yox. Qalibiyyətdən əl çəkmək istəyərsən ki, mən olmayım, Ləman olsun. Necə? Yəni qalib olmaq istəmirəm, Ləman olsun. Elə bir şey istəyərsən? Yox, əlbəttə ki. Onda niyə Ləmanın dediyinə qulaq asmalıyam ki, özün üçün oyna, tək oyna. Mən yenə deyirəm, Xeylə xanım, mən heç kəs sözünü qulaq asmamışam. Mən Xeylə xanım nəsə deyə bilərsən, mən ona qulaq asmıram. İndi səs vermələr təbii ki, görsənəcək orada, hamısı orada da görsənəcək ki, mən Pəri xanıma, Ləman xanıma kimlərə nə səs vermişəm, onlar da orada görsənəcək. Mən sadəcə onu qeyd eləmək istəyirəm ki, mən təkidlə göyərti yemişəm. Və orada kadrda da var ki, niyə belə formada, mənə orada o danışıq formasında, senari formasında deyirəm ki, hətta demişdi, o mənə dedi ki, sən yemə, o sənin bir salatı belə qaytardı. Qaytarmağı deyib də o. Mənə o sözlər deyildi və mən göyərtidən götürdüm, yedim. Təkidlə, mən kadr arxasında da əməkdaşlarınızla da danışdım və onlara da mən söyləmişəm ki, mənə təkidlə göyərti yeyilmək deyib. Amma mən göyərtinin içərisində... Göyərtini necə çıxart da göstərir. Xeyr, o deyir ki, mənə orada deyir ki, sən o sənin yeməyi yeyəndə səni ağzından çıxartdı. Sən onun yeməyini yemə. Aydındır. Və biz kadrları yenidən təqdim edirik, çünki indi səs verməyə keçirik. Yenə də fikri
tamaşaçılara buraxırıq ki, Ləman masada idarə edir, əyləşənləri nəsə bir göstəriş verir və göyərtini, yeməyi göstərir, göstərmir. Yəni, yenə də fikri sizə buraxırıq, yenə də %100 sözümüzün üstündə dayanmırıq, yenə də nə bilim deyirik, bəlkə də. Amma görüntülər var, buyurun bir daha izləyin, biz də keçirik səs verməyə. Çıxdıq səs vermənin nəticələrinə, qalib kim olacaq, qalibi müəyyən eləyəcəyik. Amma istəyirəm belə bir sual verim. Üsalə, səncə qalib kimdir? Yəni, əgər ürəyin, intuisiyan mənəm deyirsə, onu da səmimi tam deyə bilərsən, məncə mənəm. Və mən olmasam istəyərəm kim olsun. Qalib kimdir səncə? Rəşad bəy də ola bilər, Ləman xanım da ola bilər. Ola bilər, yox. Sən istəyərsən kim olsun? Mən istəyərim Rəşad bəy olsun. Belə deyərim. Rəşad, səncə qalib kimdir və əgər sən olmazsansa, istəyərsən kim olsun? Mən səs vermədə öz verdiyim səslərlə müqayisə etsəm və içimdə olan o hissdir ki, Vüsalə xanımı qalib bilirəm. Çünki orada mən negativ bir halla rastlaşmadım, sadəcə yenə də deyirəm, dolmanın pükülüşündən başqa. Və elə istəyərsən də ki, Vüsalə olsun, yoxsa? Çünki istəyərəm də, çox orada birinci günün həyəcanı falan onların hər birini nəzərdə tuturam və yaxşı da qarşılamağı və masası da yaxşı. Ona görə istəyərəm ki, layiqdir birinciliyə. Və onu da qeyd eləmək istəyirəm ki, Pəri xanımın masası da, xörəkləri də layiqdir birinciliyə. Amma iddialara görə layiq deyil. Pəri, səncə qalib kimdir? Məncə qalib artıq bəllidir. Kimdir? Ləman xanım bayaq vurğuladıq. Mən dedim ki, qoydu. Yəni, bu oyunu Ləman idarə eləmir. Yox, dedi, Vüsalə xanım qalib gəlsin. Bu oyunu Ləman idarə eləmir və güc də birlikdədir, tək əldən səs çıxmaz. Yəni, hər şey Ləmanın anası deyil. Səncə qalib kimdir? Amma Pəri, mən olmaramsa qalib, kim olsun? Mən onsuz istəyirdim ki, əvvəl gündən qalib Vüsalə xanım olsun, özümsün istəyirdim və sonda da ballarımı da elə verdim ki, Vüsalə xanım hansısa mən iradları tutduğum yerdə zəif bal versəm də, amma elə ballar vermişəm mən Vüsalə xanıma ki, yəni o qürur duyə bilər o ballarla. Və qalib də Vüsalə xanımı görmək istəyirəm, çünki layiqdir. Və mən indi xalları səsləndirəcəm. Yəqin ki, Ləman da bizi sonra efirdən izləyəcək və görəcək ki, ona da kim deyibsə artıq bilmirəm. Ona da yanlış məlumat veriblər ki, sənə bir-bir xal veriblər. Bir tərəfdən, belə deyək, Ləman da qaza gəlib. Və gəlirik bu həftənin dördüncüsünə. Bu həftə ən az bal toplayan. Demək ki, iştirakçıların içərisində ən zəifi, ən pis masa sahibi, ən dadsız yeməklər bişirən cəmisi toplayıb 66 bal. 66 xalla bu həftənin dördüncüsü. Bu həftənin dördüncüsü Pəridir. Pəri, həftənin dördüncüsü oldun. Bu, iştirakçıların sənə verdiyi üstünü basa-basa deyirəm ki, qərəzli xalların sayəsində oldu. Çünki dördüncülüyə layiq masan, yeməklərin yox idi. Yəni, ən azından bir də olmasan, iki ola bilərdin. Və indi gəlin. Pəriyə kim nə qədər xal verib, onlara baxın. Pərinin masasına verdiyim qiymət 7. 1. 1. 4. Dolğasına verdiyim qiymət 9. 1. 2. 3. Dolmasına verdiyim qiymət 9. 1. 1. 4.
Keksinə verdiyim qiymət 4. 1. 2. 2. Əyləncəsinə verdiyim qiymət 7. 2. 1. 4. Ləman sənin masa düzümü və 1. Dovğaya 1. Dolmaya 1. Şirniyyatıva 1. Hədiyə aldığına görə əyləncə və 2 verib. Aramız. Müsaadə sənin masa düzümü və 1. Dovğava 2. Dolmaya 1. Şirniyyata 2. Hədiyə udmadığı halda, hədiyəmi ver deyib, tələb eləyib aldığı əyləncəyə 1 xal verib. Ümumilikdə 7 xal. Hı. Və mən burada bir sual vermək istəyirəm Müsailəyə. Ləmanın bəyənmədiyin dolmasına 6, Pərinin, düzdür, mənə dedin ki, bəyənmişəm ondan yaxşıdır, amma burada boynuma qoya bilmədim. Dedim, normal, yox, normal, yenə deyirəm. İkisi də eynidir. İkisi də eynidir. Normaldır, amma yanığına, dağılmasına görə bəy. İkisi də eynidir dediyin dolmanın, Ləmanda 6, Pəridə 1. Ədalət bunun arasında? Yox, çünki mən Ləmanda istiqanlıq gördüm, mehribançılıq gördüm. Qarşılamağı daha gözəl idi. Yəni, içimdən gələni mən verdim. Bu yanı mənim dələrimdir. Yəni, çox... Ləman xanım sizi, da. Ləman xanım gildə Vüsalə xanım sizi xatırlayırsınızsə, mən qarşıladım. Çox bilsiniz necə, soyuqqanlıydınız da. Ləmana qarşıydı. Sən amma Ləmanın dolduruşuna gəlmişsin. Yox, xeyir. Xeyir, mən yəni, bunu deməzdim. Sənin evində Pəri sənə pis, pis davrandı. Yox, mən bunu deməzdim. Yəni, hamının bəyənmədiyini belə Pəri bəyənmiş sənin evində ki, hamı dedi, şiriyyat masası pisdir. Pəri dedi ki, yox, çox gözəldir. Yəni, sənin evində hər şeyi bəyənən Pəri, sən də evinə gedəndə çox yaxşı qarşılayıb, amma sən, bunu deyirəm, istəyirsən, xətirə dəyəsin, dəyməsin. Ləmanın doldurışına gəlib, Pəriyə əleyhinə getmişsən. Yox, halbuki yox. Pəri sənə qarşı pis olmayıb. Mən heç kəs ödəyətməyib, yəni öz qərarımdan, yəni, öz içimdən dolma, gələn demişəm. Yox. Ondan da dolu ola, ona 1, ona 6. Çünki dolma dağılmış vəziyyətdə idi. Yes, mən səmiyyətvə inanmıram mən artıq. Mən deyirəm. Və Rəşadın sənə verdiyi xallar. Masa düzümünə 4, dovğaya 3, dolmaya 4, şirniyyata 2, əyləncə və 4, ümumilikdə 17. Ləman ümumilikdə 6, Müsailə ümumilikdə 7. Mən sənin masa düzümü və 7, dovğaya 9, dolmaya 9, şirniyyata 4, əyləncə və 7, ümumilikdə 36 xal vermişəm. Yəni, yığdığın xalı demək olar ki, mən sənə vermişəm elə. Razısan xallarla bir şey demək istəyirsən verilən xallara qarşılıq. Bir şey demək istəyirəm deyəndə ki, hər bir şey artıq yəni göz önündədir. İlk öncə də dediyim kimi, halqın gözü tərəzidir, hər şeyi gözəl ölçüb biçəcəklər. Mən inanmam da ki, haqq ədalət də yerini tapacaq. Qaldı dördüncülüyümə, mən yenə deyirəm, yəni mən bəzi iştirakçılardan fərqli olaraq demirəm ki, mən bura qazanmaq niyyətinə gəlməmişəm, amma necə deyim, başqa bir şeylər düşünüm, nələrisə eləyim, nələrəsə əl atım. Yəni biz bəzən bizim istər kameraların, istər aparıcının, yəni hamı o momentdə, o anda gözünü dörd açmaq məcburiyyətində deyil. Amma bir şey unudursunuz ki, bəzən yəni yuxarıdan siz deyən var. Yəni siz buna görə cavab verəcəksiniz. Aynen. Ən azından bir şey deyirəm ki, üzr istəyirəm. Mən, yəni Allah gördü necəyəm, qəlbim necədir. Sadəcə bir şey deyirəm, halal eləmək. Amma mən səni yenidən yarışmamıza dəvət edirəm. Bunu uduzanlar yenidən qatıla bilər. İnşallah ki, toparlanarsan, yenidən hazırlaşıb, İnşallah yenidən qatılarsan və bu dəfə ədalətli iştirakçılarla yarışarsan. Və gəlirik həftənin üçüncüsünə. 96 xalla üçüncü yerin sahibi. Rəşad, səndəyiz. Ləman. Ləman 96 xalla bu həftənin üçüncüsü oldu və indi gəlin görək Ləmana iştirakçılar nə qədər xal verir. Masasına verdiyim qiymət 5. 5. 5. 6. 3 baca dolmasına verdiyim qiymət 6. 6.
5. 8. Kartof yumurtasına verdiğim kıymet 5. 4. 3. 7. Rulete verdiğim kıymet 3. 7. 3. 5. Eğlenceye verdiğim kıymet 6. 7. 4. 6. Lemana, Vüsale, masasına 5. Dolmaya 6. Kartofa 4. Şirniyatına 7. O dadsız şirniyata. Əyləncəsinə 7. Ümumi 29 bal. Pəri Ləmanın masasına 5. Dolmaya 5. Kartofa 3. Şirniyata 3. Əyləncəsinə 4. Ümumilikdə 20. Rəşad Ləmanın masasına 6. Dolmaya 8. Kartofa 7. Şirniyata 5. Əyləncəsinə 6. Ümumilikdə 32. Mən Ləmanın masasına 5. Dolmaya 6. Kartofa 5. Şirniyata 3. Əyləncəsinə 6, ümumilikdə 25. Ən çox xalı da Ləmana Rəşad vermiş oldu, üzr istəyirəm. Ən çox xalı Rəşad verib, sonra Vüsailə, qrup üzvləri təbii ki. Və qaldı 2 nəfər, Rəşad və Vüsailə, Vüsailə və Rəşad. Kim birincidir, kim ikincidir? Mən xalları deyim ki, nə qədər xalla fərqlənirsiniz. İkinci yerin sahibi 121 xal yığıb. Birinci yerin sahibi 152 bal yığıb. Yəni, çox fərq var arada. Yəni, 1-2 xalla seçilmirlər. Böyük bir fərqlə qalib olub. Rəşad mı, yoxsa Vüsailə mi? Vüsailə mi, yoxsa Rəşad mı? Həftənin qalibini indi elan eləyəcəyik. Osteoxondroz, artroz və digər oynaq problemlərində fizioterapiya effektiv təsir göstərir. Fizioterapiyanın faydalarından istənilən şəraitdə yararlana bilməyiniz üçün xüsusi Artex Plaster yaradılmışdır. Artex Plaster tərkibində olan xüsusi keramik komponentlər sayəsində 12 saat fasiləsiz infraqırmızı şüa hasil edərək ağrı kəsici və iltihab əleyhinə lokal təsir göstərir. Zədələnmiş qığırdaq toxumasının dağılmasının qarşısını alır və bərpasına kömək edir. Artex Plasterı şəhərimizin bütün apteklərindən soruşa bilərsiniz. Şiddətli boğaz ağrıları, boğazda qızartı, angina, faringit və tonzillit zamanı baş verir. Angilor spreyi bu infeksiyaların yaranmasının qarşısını alır və yaranarsa da tez bir zamanda müalicə edir. Angilor spreyi antibakterial və antiseptik təsir göstərərək virusları məhv edir, iltihabı və ağrını tez bir zamanda aradan qaldırır. Angilor spreyi boğaz qıcıqlanmalarında da çox effektivdir. Qiymətinin münasib olması və effektiv təsir göstərməsinə görə sizin də seçiminiz Angilor spreyi olsun. Angilor boğaz ağrısını kökündən kəsir. Güzəllik xalla bu həftənin qalibi. Rəşaddır. Demək istəyərdim, amma deyil. Amma deyil, Vüsailəni təbrik edirik. Vüsailəni. Sağ ol. Sağ ol. Rəşad, iki dəfə bugün infarkt keçirdim. Təbrik edirik, Vüsailəni. Vüsailə, həftənin qalibi oldun. Rəşad, sənə belə bir həyəcan yaşatdığıma görə üzr istəyirəm, amma lazımdır, ayılasan biraz. İkinci yer isə 121 balla Rəşaddır, pis göstərici deyil. Yəni. İndi isə gəlin, baxaq görək, iştirakçılarımız Vüsailəyə və Rəşada nə qədər xal veriblər. Masasına verdiyim qiymət 7. 4. 10. 5. Göbələ salatına verdiyim qiymət 1. 1. 8. O da 5. Buğlamaya verdiyim qiymət 5. 3. 10. 5. Şirniyata verdiyim qiymət 6. 5. 10. 6. Əyləncəyə verdiyim qiymət 8. 5. 10. 7. Masasına verdiyim qiymət 9. 4. 5. 6. Dovğasına verdiyim qiymət
9 5 7 8 Yarpaq dolmasına verdiyim qiymət 7 3 7 7 Rəvaniyin haqqına girməyim tamına 10 10 bal 10 10 Əyləncəyə verdiyim qiymət 6 10 xal 10 9 Hüsalə, Ləman sənin masa düzümü və 5 Dovğaya 7 Dolmaya 7 Şirniyyatı və 10 Əyləncə və 10 Ümumilikdə 39 bal verim Rəşad, sənin masa düzümü və 6 Dovğaya 8 Dolmaya 7, şirniyyata 10, əyləncə və 9, ümumilikdə 40 xal verib. Pəri sənin masa düzümü və 4, dovğaya 5, dolmaya 3, şirniyyata 10, əyləncə və 10, ümumilikdə 32 xal verib. Mən sənin masa düzümü və 9, dovğaya 9, dolmaya 7, şirniyyata 10, əyləncəyə 6, ümumilikdə 41 xal və ən çox xalda mən vermiş oldum yenə sənə. Və Rəşad, Pəri sənin... Masa düzümü və 4, göbələk salatına 1, buğlama 3, şirniyyatın 5, əyləncəm 5, ümumilikdə 18. Ləman sənin masa düzümü və 10, bəyənmədiyi göbələk salatına 8, buğlama 10, şirniyyat 10, əyləncə 10, ümumilikdə 48 xal, mümkün olan 50 baldan ikisini kəsməklə 48 xal verib sənə. Hüsalə sənin masa düzümü və 5, göbələyə 5, buğlamaya 5, şirniyyata 6, əyləncə və 7, ümumilikdə 28 xal verib. Mən sənin masa düzümü və 7, göbələyə 1, buğlamaya 5, şirniyyata 6, əyləncə və 8, ümumilikdə 27 xal vermişəm. Xalları bildiniz, kim kimin haqqına girib, kim kimin xalından kəsib, kim kimi ədalətli davranıb gördünüz və tamaşaçılarımız da gördü. Mən bir daha təbrik edirəm Hüsalənə, Hüsalə təbrik edirəm. Digər iştirakçılara isə bir daha dəvət eləmək istəyirəm ki, yəni nə vaxt istəsəz yenidən yarışmamıza qatıla bilərsiniz. Hüsalə də indi nə vaxtsa biz əgər yenidən qaliblərin qalibi yarışması keçirər isə, onda bir qalib kimi dəvət eləyərik. Çox sağ olun, bu həftə sizinlə çox maraqlı həftə oldu. Həqiqətən, yəni bunu tam səmiyyətlə deyirəm, çox maraqlı həftə oldu. Şad oldum sizi tanımağıma. Çox sağ olun qonaqpərvərliyinizə görə. İnşallah yenə görüşərik. Təşəkkür edirəm. Hüsalə, bir daha təbrik edirəm səni. Həftənin qalibi oldun. İştirakçıların verdiyi səslər əsasında bu deməkdir ki, 4 iştirakçı arasında ən yaxşı masa səndə idi, ən dadlı yeməklər səndə idi. Bacardın, qalib oldun. İlk dəfədən yarışmada qalib oldun. Təbrik edirəm. Demək istədiyim bir söz var. Təşəkkür edirəm. Bəli, mən buradan birinci növbədə sizə çox sağ olun deyirəm. Təşəkkür edirəm sizə. Kamera arxasında olanlara hamısına təşəkkürümü bildirirəm. Əziyyət çəkiblər. Təbrik edirəm. Həyəcanlanmışam. Bəli. İnşallah ki, əgər nə vaxtsa qaliblərin yarışması yenə edirəm, eləyəriksə, səni məmnuniyyətlə yenidən orada görmək istəyərik. Bir daha təbrik edirəm bu verilişimiz adından qalib üçün ayrılmış hədiyə. Təşəkkürlər və buradan tamaşaçılara da demək istəyirəm ki, əgər siz də Hüsalə kimi yarışmaya qatılmaq və qalib olmaq istəyirsinizsə, onda ekranda gördüyünüz Instagram səhifəsinə və telefon nömrəsinin WhatsApp-ına özünüz barədə məlumat yazın, göndərin. Biz də sizi dəvət edək, yarışmaya qatılın və qalib üçün ayrılmış mükafata sahib olun. Mən bugün çəkilişdə yaratdığı şəraitə görə Bakıxanovda yerləşən Blissland Əyləncə Mərkəzinə də öz təşəkkürümü bildirirəm. Sizlə sağollaşıram, gələn həftə bizi yenidən izləyin, çünki yepyeni iştirakçılarımız olacaq və o yepyeni iştirakçılarla da elə deyəcək ki, bir gün sizdə, bir gün bizdə.